Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə, ərəb turistlərin Qax rayonu ərazisində qanunsuz ovçuluqla məşğul olması barədə Real TV-yə açıqlama verib. Xidmət rəisi bildirib ki, Qax rayonu Acınohur ərazisində 372 hektar ərazi 2017-ci ildə yerli vətəndaşa icarəyə verilib. Həmin vətəndaş müqavilə əsasında xarici qonaqları dəvət edir və onlar da orada istirahat edirlər. Bununla bağlı hər hansı məhdudiyyət yoxdur, lakin onların ekologiyaya vurduqları ziyanla bağlı cərimələr tətbiq edilib. Turizm fəaliyyəti və ölkəyə turistlərin gəlməsi Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən tənzimlənmir. Yəni bu bizim səlahiyyətlər xaricindədir. Qeyd olunan halda da bu ərəb vətəndaşları ölkəyə turist kimi daxil olmuşlar. Yəni onlar ovçu kimi hər hansı bir müraciət etməmişlər, heç bir yerdə bununla bağlı qeydiyyatdan Nazirliyində keçməmişlər və turist kimi ölkəmizə səfər etmişlər. Və onların yerləşdiyi ərazi Qax rayonunun Acınohur ərazisində yasallıq ərazisidir. Həmin ərazidə 372 hektarlıq bir sahə yerli vətəndaşa 2017-ci ildə icarəyə verilmişdir və həmin vətəndaşla anlaşma nəticəsində turistlər orada yerləşmiş və öz istirahətlərini təşkil etmişlər. Lakin istirahətlərinin təşkili prosesində bir sıra qanun pozuntularına yol verilməsi ilə bağlı məlumatlar daxil olmuş. Bir neçə gün öncə ilk növbədə heyvanlarla rəhimsiz rəftar edilməsinə görə məlumat daxil olmuş, araşdırılmış və onlar cərimə edilmişlər. Və dünən bir sıra mətbuat orqanlarında həmin ərazidə onlar tərəfindən qanunsuz ov aparılması ilə bağlı müxtəlif şəkil və video materiallar paylaşmışdır. İlk növbədə qeyd etmək istərdim ki, o materiallar təhlil olunarkən onların bəzilərinin ümumiyyətlə burada çəkilmədiyi və yaxud hal-hazırda baş vermədiyi və əvvəlki illərə təsadüf etdiyi ortaya çıxmışdır. Lakin bəzi hallar təsdiqin tapdığından iki ərəb turist tərəfimizdən cərimə edilmiş, ovçuluq haqqında qanunvericiliyin pozulmasına görə təqribən 4000 manat civarında onlara cərimə tətbiq edilmişdir. Artıq bugündən etibarən onların yasallıq ərazisinə daxil olub digər pozuntulara yol verməməsinin qarşısını almaq üçün ərazidə tərəfimizdən müvafiq belə deyək, qarşısını almaq üçün tədbirlər, preventiv tədbirlər görülmüş, postlar qurulmuşdur. Və inanmaq istərdik ki, növbəti günlərdə əgər o turistlər orada qalarlarsa da qanun pozuntularına yol verilməsinə imkan verilməyəcək. Əlavə araşdırmalar aparılacaq və yeni hallar ortaya çıxarsa bu barədə də ictimaiyyətə məlumat veriləcək. Biz çox yəni başa düşürük ictimaiyyətin bu məsələyə çox həssas yanaşmasını, bəzi hallarda hətta müəyyən aqressiya görürük, bəzi sosial şəbəkə istifadəçilərindən bununla bağlı daha çox tələblər olunur. Lakin nəzərə almaq lazımdır ki, müəyyən belə deyək, qanunvericiliyin qoyduğu çərçivələr var və o çərçivə daxilində hər bir qurum öz səlahiyyəti daxilində tədbirləri görür. Bu halda da ərəb turistlərinin qanun pozuntularına yol verməməsi üçün bütün müvafiq tədbirlər həyata keçiriləcək. Turistlərin adından sosial şəbəkələrdə yayılan açıqlamada göstərilir ki, onlar Ekologiya və Təbii Sərvətlər Nazirliyinə pul ödəyərək ovçuluqla məşğul olublar. Hikmət Əlizadə bildirdi ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə bu barədə heç bir icazə müraciəti daxil olmayıb. Həmçinin hər hansısa məbləğ ödənilməyib. Sosial şəbəkələrdə yayılan bu tip məlumatlar həqiqəti əks etdirmir. Qeyd edək ki, yaranmış arzu olunmaz vəziyyətlə bağlı hazırda yasallıq ərazisində postlar qurulub.